Hər vaxtınız xeyirli olsun. Ekran qarşısında bizi izləyən hər bir kəsi salamlayırıq. Logosla danışır psixoloq efirdədir və proqramımızı təbii ki, Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin təqdimatı və Aminostil dərman preparatının sponsorluğu ilə izləyirsiniz. Biz aminostili təklif edirik. Amin turşuları ilə zəngin, damcı formalı aminostil ilə uşaqlarını sürətlə inkişaf edəcək, rahat qidalanacaqlar. Heç bir zərər olmayan bu məhlul immun sistemini gücləndirir və körpələrinizi müxtəlif xəstəliklərdən qoruyur. Uşaqlarda əqli və fiziki inkişafın, boyun uzanmasına və nitqin yaxşılaşmasına təsir göstərir. Aminostil yalnız uşaqlar yox, böyüklər də qəbul edə bilər. Aminostil sağlam inkişafın sağlam təməli. Məhlulu apteklərdən reseptsiz əldə edə bilərsiniz. Hörmətli tamaşaçılar, əziz valideynlər, ünsiyyət uşaqlarınızın ən vacib tələbatlarından biridir və qeyd edək ki, ünsiyyət sosial bir tələbatdır və uşaqların inkişafında və şəxsiyyətinin formalaşmasında çox mühüm rol oynayır. Bəli, bugün biz uşaqlarda ünsiyyət problemləri və onların aradan qaldırılması haqqında danışacağıq. Studiyamızın qonağını təqdim etməmişdən öncə nömrələrimizi xatırladıram. 012-404-3110 canlı bağlantı nömrəmizdir və WhatsApp nömrəmiz, yəni mesajlarınızı da göndərə bilərsiniz. 050-325-46-48 proqram boyunca görüşsü ekranlarda var. Yəni bizimlə əlaqə saxlayın, proqramımıza qoşulun, suallarınızı ünvanlayın və təbii ki, canlı yayımda biz sizin suallarınızı cavablandıracaq. Və nəhayət qonağımız Logos Psixoloji və Nitq İnkişaf Mərkəzi Xırdalan filialının baş uşaq psixoloqu Ayşə Mənnədovadır. Ayşə xanım, xoş gördük sizi. Xoş gördük. Gəlin ilk öncə belə bir sual verim ki, uşaqlarda ünsiyyət hansı yaşda formalaşır və necə formalaşır? Bəli, mən də öz növbəmdə bütün ekran qarşısında bizi izləyən tamaşaçılarımızı salamlayıram. Bəli, ünsiyyət və ünsiyyət qurmaqda çətinliklər, uşaqların sosiallaşma problemləri çox qarşılaşdığımız bir problemlərdir və burada artıq uşaq dünyaya göz açdığı andan etibarən yaşlılarla emosional ünsiyyətə başlayır və həyatın hər mərhələsində, hər yaş dönəminin öz ünsiyyət tələbatları vardır ki, bu uşaqların sosial bir tələbatıdır. Hansı ki, digərlərini anlamaqda, özünü ifadə etməkdə, sosial normaları mənimsəməkdə və şəxsiyyət kimi formalaşmasında çox vacib bir tələbat növüdür ünsiyyət. Yəni, ünsiyyət uşaq dünyaya gəldikdən artıq başlayır yaşlılarla emosional ünsiyyətə girməyə. Yəni, hansı ki, onu oynadırıq, güldürürük, danışdırmağa çalışırıq, artıq biz mimikalarımızdan, jestlərimizdən uşaqla ünsiyyətə girmiş oluruq. Və bu da uşağın inkişafında çox vacibdir, çünki istər onun ünsiyyətində, istər oyunun inkişaf səviyyəsində çox əsaslı bir dəyişikliklərə gətirib çıxarır. Yəni ki, böyüklər, körpələrdən hətta deyək ki, 5-6, yəni biraz ən azından dərk eləyən aylarda olanda uşaqla, körpə ilə ünsiyyətə getdikdə belə həmin uşaq reaksiya verməlidir. Gülməlidir, bir, ya ağlamalıdır, ya gülməlidir, bir reaksiya verməlidir. Bu ünsiyyətin ilk addımlarını belə deyə bilərik. Çağalıq dönəminin ən xas xüsusiyyətidir ki, yaşlılarla bilavəsdə emosional ünsiyyət. Yəni, bu uşağın istər görməsində, istər psixi inkişafında, istər sosiallaşmasında çox-çox vacibdir. Ayşə xanım, bəs necə müəyyən etmək olar ünsiyyəti, yəni ünsiyyətdə çətinlik çəkən uşaqları hansı yaş devrindən? Gəlin, elə buna da toxunaq ki, yəni hansı yaş devrində bilmək olar ki, bu uşaq artıq ünsiyyətə girə bilmir, çətinlik çəkir? Bəli, bu ünsiyyət problemi ən çox rastlaşır uşaqlar cəmiyyətə çıxarkən. Yəni, ailədə ana ilə yaxşıdır, heç bir ünsiyyət qurmaqda, özünü ifadə etməkdə heç bir çətinlik olmur. Artıq uşaq cəmiyyətə çıxarkən, tutaq ki, bağçaya gedir və yaxud da ki, məktəbə başlayır, uşaqlara qaynayıb qarışmır, uşaqlarla sosiallaşmır, onlarla oynamaqdan, onlarla bir yerdə fəaliyyət göstərməkdən çəkinir, anaya bağımlı şəkildə oturur. Yəni, burada artıq özünü göstərir ki, bu uşaqda ünsiyyət problemləri var. Bir də var ki, uşaqlarda uşaq istəmir. Məsələn, uşaqlar oynayır, gedib onlarla oynamaq istəmir. Bu, uşağın artıq xarakteridir. Yəni, oynamağı bacarır, ünsiyyət qurmağı bacarır, sadəcə olaraq gedib onlarla sosiallaşmaq istəmir. Burada biz onu ünsiyyət problemi kimi dəyərləndirə bilmərik. Bir də var ki, uşaq istəyir, ancaq gedib bacara bilmir, sosiallaşa bilmir, ünsiyyət qura bilmir. Burada artıq ünsiyyət çətinliyinlə bəhs eləyə bilərik. Bəli, yəni fərqli-fərqli şeylərdir. Təbii ki, artıq şikayətlər olduqda siz ayırt edirsiniz, müəyyən edirsiniz ki, nədir və ondan sonra artıq
oradakı belə deyə də uşaqlarla gördüyünüz treninqlər, işlər aparırsınız. Qeyd edim ki, hörmətli tamaşaçılar, bizim proqramımızı Logos Psixoloji və Netik İnkişaf Mərkəzi təqdim edir və bilirsiniz ki, Logosda sağlamlıq imkanları məhdud olan uşaqlarla bura Down sindromu, autizm sindromu və ya zəkə inkişaf geriliyi, müxtəlif ləngimələr nitqlə bağlı ola bilər və ya əqli ləngimələri ola bilər. Bunların hamısı yüksək ixtisaslı mütəxəssislər tərəfindən aradan qaldırılır. Onlardan bir də Ayşə xanım bizim studiyamızda da hal-hazırda. Və ya tam əksinə, deyək ki, uşaqda heç bir problem yoxdur, sadəcə hiperaktivlik var, sadəcə belə deyək, diqqət əksikliyi var. Bunun aradan qaldırılması üçün də müxtəlif, müasir, belə deyək də, dünyada tətbiq olunan metodların hamısı məhz Logosda tətbiq olunur. Çünki Logos daimi olaraq xarici ölkələrlə əməkdaşlıq edir oradakı, bilirəm ki, mütəxəssislərlə və Təranə xanım daima bilirəm ki, xarici ölkələrdədir və yenilikləri gətirir Logosa. Ona görə müraciət edə bilərsiniz və proqramımızı Unity Company şirkətinin Aminostil dərman preparatının sponsorluğu ilə baxırsınız. Aminostil əvəz olunan və əvəz olunmayan zülal kompleksindən ibarət preparatdır. Nevroloji statuslu uşaqlara əsəbilik, yuxusuzluq hallarında iştah zəifləməsi, boydan geri qalan, immunitet, yaddaş zəifliyi, çəki defisiti olan uşaqlara, nitkin gecikməsi və kəkələmə, xroniki xəstəliklər keçirmiş uşaqlara, əməliyyat sonrası sağalma müddətində və bir çox xəstəliklərin müalicəsində uşaqlarla yanaşı böyüklərə də tövsiyə olunur. Qeyd edim ki, bütün apteklərdən reseptsiz əldə edə bilərsiniz. Və hörmətli tamaşaçılar, biz davam edirik. Qeyd etdiyim kimi, hal-hazırda ekranlarda bizim əlaqə nömrələrimizi görürsünüz. Zəng edə bilərsiniz, xatırladım, 012-404-3110. Canlı yayımda bağlana bilərsiniz, sualınızı ünvanlayın. WhatsApp-a da yaza bilərsiniz, 050-325-46-48. Bundan əlavə, ekranlarda siz Logos mərkəzlərinin əlaqə nömrələrini görürsünüz, müraciət edə bilərsiniz. İstər Instagram səhifəsindən işlərimizi izləyə bilərsiniz və bizi izləyə bilməyənlər və ya təkrar izləmək istəyənlər Logos-la danışır psixoloq YouTube kanalından bizi izləyə bilərsiniz. Davam edirik. Ayşə xanım, ümumiyyətlə, uşaqlar doğularkən hər biri saf, məsum, mələklər olur hamısı. Sonra yavaş-yavaş formalaşırlar, böyüdükcə formalaşırlar. Bildiyim qədər hər bir insan doğuşda, yəni təbii ki, o müxtəlif qüsurları əgər nəzərə almasaq, kənara qoysaq, hamısı eyni doğulur. Deyirlər ki, hətta həkimlər də deyir, hər zaman psixoloqlarda beyni təmiz bir vərək kimi olur. Onlara nə yazsan, o da yazılır. Bəs necə olur ki, bu ünsiyyət problemi yaranır? Məsəl üçün, uşağın biri çox ünsiyyətçildir, amma digəri ünsiyyətə girə bilmir. Bu necə olur, necə formalaşır? Bəli, biz bu zaman araşdırırıq ki, uşaq hansı tip ailə modelləri ilə böyüyür, hansı ailə modelində inkişafı gedib. Burada daha çox valideynlərin öhdəlikləri çox olur. Hansı ki, uşaqlarda daha çox danlaq işdən uşaqlar, çox mənfi davranışların üzərində çox dayanılan uşaqlar, qısqançlıq yaşayan uşaqlar və bu cür uşaqlarda artıq inkişaf elədikcə, cəmiyyətə qatıldıqca biz onlarda ünsiyyət çətinliklərini görə bilirik. Və uşaqların tutaq ki, müəyyən yaş mərhələlərində inkişaf dönəmləri var ki, xüsusi bacarıqlar öyrənirlər. Hansı ki, paltarını geyinməkdir, yeməyini yeməkdir, öz baxım bacarıqlarıdır ki, bunlar valideynlər tərəfindən əngəllənir. Ən çox da avtoritar tipli ailələrdə və qoruyucu ailə modellərində biz bunlara rast gəlirik. Ana, ata uşağın bacarıqlarını əngəlləyir. Onun yerinə çantasını hazırlayır, yeməyini yedizdirir, qeydirir. Yəni, bütün öhdəliklərini özləri eləyir və bu uşaqlarda bir özgüvən əksikliyinə gətirib çıxarır və uşaq öz başına qərar vermə, cəmiyyətdə öz-özünü idarə etmə bacarığını itirir və cəmiyyətə çıxarkən artıq çəkinməyə başlayır, insanlardan qaçmağa başlayır və ananı daima yanında istəməyə başlayır və bu kimi çətinliklər də hansı ki, məktəbə adaptasiyada, bağçaya adaptasiyada çox böyük ciddi problemlərə gətirib çıxarır. Ünsiyyət qurmaqda çətinlik çəkən uşaqların ən çox biz rastlaşırıq ki, avtoritar ailə modellərində olur ki, uşaqları söz haqqı verilmir. Yəni, uşaqlarda hansı ki, öz fikirlərini deməyə, özlərini izah etməyə və yaxud da ki, nəsə haqqında bir fikir mübadiləsi aparmağa imkan verilmir. Daima ata-ananın qərarları çox vacib olur və bu zaman uşaqların təbii ki, özgüvəni formalaşmır. Və uşaq, yenə deyirəm, yəni özünü ifadə eləməkdə, özünü başa salmaqda, cəmiyyətdə
öz haqlarını tələb eləməkdə çətini çəkirlər. Və bu kimi problemlərlə qarşılaşırlar və hansı ki, başlayıb məktəb dönəmində ən çox uşaqlar dərsə cavab verməkdən qaçırlar, bildiklərini gedib müəllimə danışmırlar və yaxud da ki, hər hansı bir şəraitlə rastlaşdıqda, tutaq ki, diqqət mərkəzində olduğu zaman bir tərləmə, bir qızarma, üzündə qızarmalar yaranır və bu da təbii ki, onları daha da bir həyəcan təşvişə gətirib çıxara bilir. Ayşə xanım, bütün dediklərinizdən mən bir nəticəyə gəldim və çox təəssüf edirəm ki, istər siz baş psixoloqsınız, istər defektoloqlar, loqopedlər, müxtəlif bizim mütəxəssislərimiz Loqosdan gəldikdə, nitq qüsurları olsun, ünsiyyət problemi olsun, uşaqlarda müxtəlif bəzi psixoloji problemlər olsun, sən demə ki, valideynlərdən qaynaqlanırmış bir çox valideyn. Hətta biz uşaqlarda, bacı, qardaş, qardaş, yəni uşaqlar arasında qısqançlığın belə, sən demə, valideynlər yarada bilirmiş. O da necə? İstəmədən olur. Sadəcə bilmədən, o davranış qaydalarını bilmədən, demək ki, uşaqlarında bu cür problemləri yarada bilirlər. Ona görə demək ki, valideynlər çox diqqətli olmalıdırlar və hətta valideyn olmamış öncə düşünürəm ki, buna hazırlaşmaq lazımdır ciddi şəkildə. Çünki əks halda həqiqətən də gələcəkdə, indi biz bu ünsiyyətin, yəni olmamasını uşaqların həyatında, artıq gələcək həyatında nə kimi fəsadları, mənfi təsirləri olacaq, bu haqda danışacaq və valideynləri, belə deyək də, ana-ata olmamışdan öncə, məsələn, bir psixoloqa müraciət edib, uşaqlarla istər ünsiyyət olsun, istər nitqinin inkişafı olsun, istər və ya digər problemlərin yaranmaması üçün tövsiyələr, yəni, mümkündürmü vermək? Bəli, təbii ki, mümkündür. Çünki burada artıq valideynin bir məsuliyyətindən söz gedir, söhbət gedir. Yəni, əgər bir məsuliyyətli valideyindirsə, bir bilgili valideyindirsə, təbii ki, psixoloqdan dəstək almaqdan qaçınmayacaq. Daha da o bilgili olacaq. Hansı ki, körpə dünyaya gəlir, təcrübə toplayacaq. Və burada ümumiyyətlə, ünsiyyət çətinliklərinin əsas köklü səbəbləri təbii ki, qaynaqlanır valideynlərdən. Uşağı böyüdərkən, onlara söz haqqı verilərkən, onları tərbiyə edərkən, olur ki, uşaqlara sən oğlan uşaqsan, çox gülməməlisən və yaxud da ki, sən qız uşaqsan, özünü düzgün aparmalısan, uşaqda sərbəstdir, ancaq söz haqqı yoxdur. Yəni, bu kimi sözlərlə uşaqlarda artıq cəmiyyətə çıxdıqda başlayır uşaqlarda bir çəkingənlik yaramaq, özlərinin necə aparmağı bacarmırlar və bir ümumiyyətlə uşağa çox xəbərdarlıq edilirsə yadlarla danışma, çölə çıxanda ehtiyatlı ol və yaxud da qaçma yıxlarsan, düşərsən, ehtiyatlı ol, kəsər əlvi, yəni bu kimi çox qorxu aşlandıqda, artıq uşaq da cəmiyyətdə bir şəraitlə qarşılaşdıqda burada başlayır ünsiyyətdən qaçma, özünə qapanma, çəkingənlik, utancaqlıq və bu da təbii ki, onun normal həyat davam etməsində, dərslərinə davam etməsində pedagoji fəaliyyətini salır aşağı. Bəli. Və Ayşə xanım, bizim tamaşaçılardan çox sayda suallar gəlir. Mən bir-bir çalışacağım, onları səsləndirəm. Deməli, mənim qızımın dünən 2 yaşı tamam olub. Təbrik edirik buradan bir daha, hər kimdirsə. Və deyir ki, ünsiyyətdə çox əsəbi olur. Heç kəs ilə yola getmir. Baxçada belə uşaqları vurur. Evdə olarkən nə isə istəyəndə, deyəndə etmir, vermir. Səni vuracam deyir, ağlayır, küsür. Necə edə bilərəm? Yəni, bu əslində biri var ünsiyyətin olmamağı, biri də var ki, bax, bu ünsiyyətdə bu cür pozuntuların olması. Aqresiyayla göstərir. Bəli, burada artıq uşağın inkişafı dəyərləndirilməlidir. Olur ki, məsələn, 2 yaşı var, uşaq danışmır, nitqində heç bir söz ehtiyatı yoxdur. Özünü ifadə eləməyi artıq aqresiyayla göstərir, ağlamaqla bildirir. Yəni, ümumiyyətlə, uşaq dünyaya gələrkən onun ilk ünsiyyəti ağlamaq olur. Yəni, ağlamaqla biz onun yeməyini veririk, tələbatlarını ödəyirik. Artıq müəyyən mərhələdən sonra, müəyyən yaş mərhələsi olur ki, uşaq nitqlə bunu ifadə etməlidir. Uşaqlarda nitq varsa, nitqində ləngimə varsa daha doğrusu, artıq burada aqresivlik özünü göstərə bilər. Çünki özünü ifadə eləməkdə çətini çəkdiyi üçün ağlayaraq, qışqıraraq bu hallara əl ata bilər. Və burada təbii ki, uşağın böyüdülmə şəklindən də çox şey asılıdır. Əgər biz onun hər istədiyini veririksə, hər dediyi ilə razılaşırıqsa, bir dənə ağlamasın, bunu da verim deyiriksə, burada uşaqlarda müəyyən müddətdən sonra onu razı sala bilmir.
bilmirik. Və uşaq davamlı ağlamaq şəklində bir kaprizlər çıxarır. Yəni bu da ünsiyyət pozuntusudur. Bəli, bəli. Bunun üçün psixoloqlar nə edə bilər? Siz nə edə bilərsiniz? Biz yenə deyirəm, ilkin konsultasiya zamanı ilk olaraq uşağın inkişafını dəyərləndiririk. Nitq inkişafı, sosial bacarıqları, motorikası, yəni ümumi inkişafını dəyərləndirdikdən sonra əgər uşaqda bir ləngimə varsa, nitq inkişafında bir ləngimə varsa, pedaqoji dəstəklə onun ləngiməni aradan qaldırırıq. Yox, əgər inkişafı yaşına uyğun gedirsə, psixoloji dəstəklə onların aqressiyasını korreksiya eləyirik və uşağı təbii ki, normal ünsiyyətə yerləndiririk. Yerləndiririk və WhatsApp-a gələn suallarımızı səsləndirəcəyik, amma Ziyafət xanıma alo deyirik. Alo. Alo. Buyurun, Ziyafət xanım, eşidirik sizi. Necəsiz? Sağ olun, təşəkkür edirik. Siz necəsiz? Çox sağ olun, yaxşı olasınız. Mən xanıma bir sual vermək istəyirdim. Mən elə bil ki, mən oğlumu baxçaya qoymuşam. Ebi 2 yaş yarımdır da. Bəli, bəli, eşidirik. Hə. Ebi 2 yaş yarımdır. Mən baxçaya qoyandan sonra baxıram, mənə daha çox bağlanır. Elə bil ki, məsələn, adi bir sudur da, mən verirəm, mən yoldaşım verir, deyir ki, yox, anam versin. Yəni, ümumiyyətlə, hər şeydir da, baxıram, mənə daha çox bağlanır. Yəni, baxçaya qoyandan sonra, o nə ilə bağlı ola bilər? Onu sağ vermək istəyirdim. Yəni, niyə ilə ola bilər ki? 2 yaş yarım dedi. Aha, çox sağ olun, sağlığınız üçün. Burada artıq biz güvənli bağlanmadan söhbət gedir. Yəni, uşaq əgər anaya güvənli bağlıdırsa və yaxud da ki, ondan aslı, güvənli bağlanma yoxdur, ondan aslıdırsa və anadan daha çox diqqət gözləyirsə, burada təbii ki, ananın diqqətinə ehtiyac duyur. Çünki, demirəm, ana ona diqqət mərkəzində saxlamır. Sadəcə, o baxçaya getdiyini düşünərək, anasından ayrı qaldığını, anadan ayrı qaldığı üçün də biraz daha evə gəldikdən sonra anaya meyil göstərməsi bu ola bilər. Burada bunu normal qarşılayaraq, yəni uşağın tələbatlarını yerinə yetirmək lazımdır və hansı ki, burada da uşağa öz güvənini artırıcı şəkildə, yəni müəyyən qədər oyunlar oynayaraq, onları dəstəkləyərək, sevgi göstərərək bir müddətdən sonra onun getdiyini görə bilərik. Korreksiya etmək olar. Əziz valideynlər, düşünürəm ki, suallar da çox gəlir və görürəm ki, ünsiyyət pozuntuları da çoxdur. Necə ki, nitqdə olan problemlər çoxdur. Nömrələri görürsüz, müraciət edə bilərsiniz, məncə gecikmədən hətta. Bəli. Və suallarımız çox gəlir. Ayşə xanım, belə bir tamaşaçıdan sual gəlib. Düzdür, bu yaş dövründə bilmirəm, bunu da artıq psixoloqlar biləcək. Deyir ki, qızım 7-ci sinifdə oxur. 7-ci sinif bu neçə yaşa? 13-14 yaşında. 13-14 artıq yeni yetməli dövrünə keçir. Və yəni bu emosional dövrə keçdikdə bilirsiniz ki, sevgi məsələləri falan artıq başlayır. Bu da bəlkə də normal bir şeydir, amma 7-ci sinifdə daha çox yəqin ki, daha dərslərlə məşğul olunsa daha yaxşı olar. Amma insan təbiətidir. 7-ci sinifdə oxuyan qızını bir oğlan istəyirmiş məktəbdən və müəyyən bir zamandan sonra aralarında ayrılıq baş verib, oğlan başqa bir qıza yönəlib, indi həmin qız depressiyadadır, çox ağlayır. Bəlkə də kənardan bu biraz bu məsələ çox da xoş gəlməyə bilər, amma bu bir həyatdır. Həyatda belə şeylər olur. Bəli. Siz nə tövsiyə edirsiniz valideynə? Bəli, artıq yeniyetməlik dönəmində olduğu üçün burada o yeniyetməliyin bir xas xüsusiyyəti ki, öz güvənləri düşür. Yəni, xüsusilə də 6 yaşa qədər olan dönəmdə bir xüsusi problemlər yaşayıbsa, yəni öz güvən əksikliyi varsa, bu dönəmdə daha çox qabarır. Burada əgər depressiya meyillik yaranıbsa, burada səhv düşüncələrin üzərində işləmək lazımdır. Yəni, onu dəstəkləməlidir. Birinci, valideyn olaraq onun həmişə yanında olduğunu hiss elətdirməlidir. Çünki yeniyetmələr adətən öz valideynlərini yanında deyil də qarşısında hiss eləyirlər. Yəni, onu məni başa düşmürlər, məni anlamırlar şəklində ifadələr bildirirlər. Burada valideyn daha çox sevgi versin, onu dəstəklədiyini, ona güvən hissi aşılasın və əgər öhdəsindən gələ bilmirsə, bir mütəxəssis dəstəyi götürsün. Ancaq təbii ki, bu yeniyetməli yaş dövründə düşünürəm ki, mütəxəssislə bu olsa daha yaxşı olar. Əlbəttə. Çünki xüsusən də yəqin ki, siz də razılaşarsınız ki, yeni yetmələr valideynlərin nədənsə sözünə qulaq asmaq istəmirlər, dinləmək istəmirlər və hətta valideyn can desə də onlar onu başqa bir düşünürlər. Bəli, burada, ona görə... çünki valideyn ata-ana keçir ikinci plana, kollektiv, cəmiyyət onlar üçün daha vacib olmağa başlayır bu dönəmdə. Cəmiyyətin dediyi sözlər onlara daha... Bəli. Və sual var, deməli, oğlumun 8 yaşı var, 8 yaşının içindədir daha doğrusu, amma dözülməz həddə düşüncəsi yoxdur, öz fikri yoxdur, ağılsız hərəkətlər eləyir. 7 yaşı var?
7-8-in içindədir, bəli. Aha. Əgər burada artıq uşağın zəka səviyyəsini yoxlamaq lazımdır və yaxud da emosional vəziyyətini yoxlamaq lazımdır ki, ola bilsin emosional ləngiməsi var, ya da ki, zəka yetərsizliyi var ki, onu dəyərləndirmək lazımdır ki, burada nədən qaynaqlanır? Mütləq uşağı görmək lazımdır. Görmək lazımdır, amma aradan qaldırmaq mümkündür. Bəli, bəli, mümkündür. Əgər hər iki halda bunun korreksiyası mümkündür, tam normal formada. Bəli. Ayşə xanım, bir sual da səsləndirirəm və bu sualın ardınca da öz sualım olacaq. Deməli, oğlumun ki yaşı var, evdə yaxşı ünsiyyət qurur, amma uşaqlarla bayırda oynamır, mənim yanımdan aralanmır. Yəqin ki, belə valideynlər çox olacaq bu sualı verən. Bir də ünsiyyət problemi olan uşaqlarda, gələcəkdə, yəni deyə yeni yetməli dövrü və daha böyük yaşlarda nə kimi problemlər yaşayacaq? Bəli, ünsiyyət problemini, yəni bizim bəzi valideynlər buna çox güngül formada yanaşırlar. Əslində, güngül bir problem deyil. Bu, artıq qarşısı alınmadıqda, xüsusilə də yeni yetməlik dönəmindən sonra uşaqlarda özünə qapanmalara gətirib çıxara bilir, sosial fobiyaya gətirib çıxara bilir, hansı ki, uşaqlar artıq insan qarşısında çıxış eləməkdən, cəmiyyət qarşısında çıxış eləməkdən qorxur, sosial qaydalarda özləri iştirak eləyə bilmirlər, özünə qapanırlar, depressiya meyillik yaranır, öz güvənləri həddən artıq düşməyə başlayır və digərlərinin təsiri altına çox asanlıqla düşə bilirlər. Aha, və Nərgiz xanıma alo deyirik. Alo. Salam, əleyküm. Salam, salam, buyurun. Mənim nəvəmin 3 yaşı var, 4 yaşa keçib. Bu danış sözlüz deyir, hər şey deyir, başa düşür, amma ki, tam cümlə qurub deyə bilmir. Danış 2 yaş. Ən çox səslənən suallardır. Bəli, 2 yaşı varsa artıq uşaq cümlə 2 sözdən ibarət cümlə qurmalıdır. Əslində, burada mütləq şəkildə, yəni çox yüngül yanaşmasına ki, 3 yaşı olsun danışacaq, 4 yaşı olsun danışacaq. Yəni, gecikdirmədən bir mütəxəssisə müraciət edib inkişaf yoxlanılmalıdır ki, nitq inkişafı yaşına uyğun gedir ya getmir. Çünki çox güman ki, uşaqda nitq ləngiməsi başlayıb və onun qarşısı alınmalıdır. Və xüsusilə də mən bir şey vurğulamaq istəyirəm ki, 2 yaşa qədər uşaqların televiziya qarşısında çox qalması, çox çizgi filmləri izləməsi də ünsiyyət problemlərinə gətirib çıxara bilir. Hansı ki, uşaq tək tərəfli ünsiyyət olduğu üçün, çünki monoloq olur, qarşılıqlı dialoga girmədikləri üçün tək tərəfli informasiyanı qəbul edir. Və bu da telefon artıq aldıqda, televiziya söndükdə uşaq başlayır, cəmiyyətdə sosiallaşa bilmir, öz fikirlərini ifadə edə bilmir və təbii ki, nitq ləngimələrinə də gətirib çıxara bilir. Əziz tamaşaçılar, hörmətli valideynlər, Ayşə xanım Xırdalan filialından gəlib və 10 filial var Logos'un Gəncə, Lənkəran, Neftçala və digər, yəni bax bizdə indi paytaxt Bakıda Azadlıq filialını qeyd edə bilərəm, Gənclik filialını qeyd edə bilərəm, Xalqlar Dostluğu filialını, yəni sizə hansı rahatsa, hara getmək rahatsa, çünki Logos çalışıb ki, sizə yaxın gəlsin, sizə əziyyət verməsin, müraciət edə bilərsiniz və qeyd edim ki, sabah çox maraqlı mövzu ətrafında söhbətimiz olacaq, Logosla danışır psixoloq verilişində. Qısqançılığı yaradan psixoloji problemlərdən danışacaq. Düşünürəm ki, bu qısqançılıq da bir qəribə bir hissdir. Olmalıdır, amma aşırı dərəcədə olduqda demək ki, bu psixoloji bir səbəbdən yaranır. Bu haqda danışacaq. Sabah bizi izləyin, diqqətiniz bizdə olsun. Bilirsiniz ki, 14-25-də biz efirimiz başlayır və studiyamızın qonağı klinik psixoloq Vüsal Alquliyev olacaqdır. Və ailələrin üzərinə əslində qeyd etdiniz, vaxtımız çox azdır. Ailələr uşaqlarına necə davransınlar ki, ünsiyyət pozuntusu olmasın? Ümumiyyətlə, uşaqlarının danışması üçün bir xoş mühit yaratmalıdırlar. Uşaqlar danışarkən onlarla göz kontaktı qurulmalıdır və onlara motivasiya verilməlidir, dəstəklənməlidir ki, hansı ki, uşaq valideynlə normal ünsiyyət qura bilsin. Əgər ailədə valideynlə normal ünsiyyəti yerlənirsə, uşaq normal öz güvənə sahib olursa, cəmiyyətdə də sözsüz ki, bu formada davam eləyəcəkdir. Bəli. Və belə deyək, artıq vaxtımız bildiyim qədər sona çatmaq üzrədir. Mən təşəkkürümü bildirirəm sizə gəldiyiniz üçün, Ayşə xanım. Hörmətli tamaşaçılar, qeyd edim ki, Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin Xırdalan filialının baş uşaq psixoloqu Ayşə Məmmədova studiyamızdaydı. Uşaqlarınızda ünsiyyət pozuntusu və ya belə deyək, davranış pozuntuları, bayaq çünki suallardan biri də oydu. Və ümumiyyətlə, psixoloji bir narahatçılıq varsa, psixoloji narahatçılıq o demək deyil ki, uşağınızda bir hansısa bir xəstəlik var, deyil. Sadəcə uşaqda ola bilər pozuntular var. Müraciət edə bilərsiniz. Ayşə Məmmədova, Anara Quliyeva, müxtəlif filialların, mən psixoloqları, baş psixoloqlarının adını çəkirəm. Müraciət edin və aradan vaxtında qaldırın. Və vaxtımız nə qədərdir? Artıq
Bəli, son bir dəqiqəmiz gedir artıq. Mən təşəkkürümü bildirim. Hər gün görürsünüz ki, gözəl geyimlər təqdim edirəm, əynimdə olur. Daha doğrusu mənə Mary Fashion təqdim edir. Mary Alt Xat Fashion müraciət edə bilərsiniz. Və Ayşə xanım, mən istəyərdim ki, sonda ümumiyyətlə valideynlər uşaqlara necə davranmalıdır, ümumiyyətlə? Aha. Valideynlər uşaqlara daha çox sevgi versinlər. Yəni, daha çox sevgi ötürsünlər. Onlardan müəyyən qədər, xüsusilə də 6 yaşa qədər olan dönəmdə vaxt keçirsinlər. Yəni, göz kontaktı qursunlar, onların istəklərinə qulaq assınlar, dinləsinlər və onları özləri deyil də, özlərinin nələrsə bacararaq eləməklərinə şərait yaratsınlar. Bir də sosiallaşdırsınlar. Təbii ki, yəni, evdən çıxarsınlar, parklar aparsınlar, bağçaya mütləq qoysunlar ki, uşaq normal sosial adaptasiyanı yaşaya bilsin. Mən təşəkkür edirəm. Həqiqətən çox xoşuydu sizin bu gözəl fikirlərinizi, məsləhətlərinizi valideynlər üçün də düşünürəm ki, çox faydalı oldu. Hörmətli tamaşaçılar, bugünlük bu qədər. Sabah mütləq bizi izləyin. Çox maraqlı mövzu ətrafında danışacaq. Qısqançlığı yaradan psixoloji səbəblərdən danışacaq. Sabah görüşərik, hələlik.